Herkese salam dostlar. Bugün ormanda 99 gecədə bu mağazada satılan 900 şəkərlik 900 şəkərlik klası deyəcəm. Yəni, bu 900 şəkərlik klası almanıza gerek yoxdur. Yəni boş bir klasdır. Hətta sizə göstəreyim. Məndə buradadır. Yəni çox boş bir klasdır. Yəni 2 ulduzluq klasdır. Həm də şeydir. Oyunu heç nə ilə başlamır. Yəni burada hədiyyə ilə başladığı görünür, amma bu hədiyyə ilə başlamır. Təbii ki, spamdır. Bu da yəni bilmirəm, amma çox boş bir klasdır. Tək farkı şeydir. Bunu son həmişəlik duracaq bu alandan sonra. Yoxsa almasanız həmişə gedəcək. Yəni şu anda 900 şəkərlik kasanlar məncə şu an kasmasın. Çünki çox boş bir klasdır.